Mən salamlayıram hər kəsi, bütün inkubator həvəskarlarını, bütün təsərrüfat sahiblərini. Gördüyünüz kimi elə inkubatorda yığılıbdır. Demək, inkubatorumuz Bakı şəhərinə gedir, Saray qəsəbəsinə gedir. Bir şəxsə gedir, yəni bir adam da bizdən sifariş veribdir. Allah xeyrin versin, Allah ruzusunu yetirsin. İnşallah ikisi də 1044 yumurtalıq inkubatordur. Görürsünüz, bax, birə-bir yığılıb. Bir dənə fərq yoxdur. Eyni adama gedir. İkisi də 1044'lükdür. Qardaş belə istəyir, belə sifariş verib, biz də yığmışıq. İnşallah ki, hazırdır. İndi birazdan maşın gəlsin, yola salacağıq. Və hər birinə də hədiyyələrimizi qoymuşuq, görürsünüz. 2 ədəd düzələr üçün su qabıdır, 2 ədəd yem qabıdır, kanistiri, şlanqı, krantı, sannikləri, hər bir şey. Burada da yenə 2 yem qabı, 2 su qabı, şlanqı, kanistiri və krant, sanniki hamısı bir yerdə. İnkubator tam avtomatik rejimdə işləyir, mexaniki heç nə yoxdur. Ümumiyyətlə bizim inkubatorlarda, bax, hər dəfə deyirəm, hər dəfə də soruşurlar, mexaniki heç nə yoxdur. Hamısı tam avtomatikdir. Yumurtanı qoydun, ilkin göstəriciləri qurdun, bitdi. Beyin özü hər bir şeyi idarə eləyir. Hər bir şeyi. Bir də çıxış vaxtı inşallah ki, çıxış rejimin qurdum, bitdi. Düzgün riayət eləyin, yaxşı yumurta vurun, düzgün yumurta vurun, əsas odur düzgün riayət eləyin. Suyun azadına baxırsınız, bitdi, getdi. Suyu da doldurdum bir dəfə, özü avtomatik şəkildə gedir, mexanik heç nə yoxdur. Sadəcə bir dənə gün ərzində bir dəfə, 2 dəfə. Əsas odur su azalması. Su ilə nəzarət yetirin ki, daimi o kanistrində verdiyimiz o qabda su olsun ki, özü lazım olan qədər oradan su götürəcəkdir. Yəni susuz qalmasın da, belə deyək. Susuz qalmağı yəni problemdir. Belə. İnkubatorumuz yenə deyirəm, yumurtanı vurdum, bitdi. Başqa heç nə ehtiyac yoxdur. Gördüyünüz kimi tam zavatskoy, latoklardır, hər bir şey. Bu da bizim əlaqə nömrələrimizdir. Götürün əlaqə nömrələrimizi, əlaqə saxlayın. Hər iki nömrədə WhatsApp aktivdir. Bu inkubatorda yenə həmçinin gördüyünüz kimi tam zavatskoy latoklarla təchiz olunur. Bizim inkubatorları artıq deməyə, tərifləməyə, göstərməyə belə ehtiyac yoxdur. Hamı bilir ki, Azərbaycanda inkubator adı gələndə bir dənə Adil Usta. Bu işi Azərbaycanda ilk olaraq biz düzəltmişik, biz yaratmışıq, biz çıxartmışıq, bəziyə gətirmişik, ortalığa çıxartmışıq. Mən də nə qədər yaşayıramsa, mənim inkubatorlarım daimi yığılacaq, daim bax, bu formada, bu modeldə, bu dözümlükdə, bu keyfiyyətdə, bu orijinal detallarla yığılacaq. Bundan da yaxşısı olacaq, çem aşağı. Allah hər kəsin malına bərəkət versin və həmişə bu sahədə düzgün işimizi görəcəyik və lider olaraq da qalacaq.